valideyni Elza Seyidcahanın şikayəti əsasında Elit Akademiya rəhbəri Rüstəm Kərimzadə həbs olunub. Xatırladaq ki, Elza Seyidcahan uzun zamandır ki, borclu olduğu Rüstəm Kərimzadənin həbs edilməsi üçün müxtəlif yollara əl atırdı. Dünən şirkət rəhbərinin həbsindən sonra onun hüquqlarını müdafiə edən vəkil Elçin Sadıqov sosial şəbəkədə paylaşım edərək müğənninin şər atması nəticəsində Rüstəm Kərimzadənin həbs olunduğunu bildirdi. Elçin Sadıqovun paylaşımını olduğu kimi diqqətinizə çatdırırıq. Bakı Apellyasiya Məhkəməsinin 5 iyul 2018-ci il tarixli qətnaməsinə əsasən cavabdehlər Verdiyev Anar Taləddin oğlu və Azayevə Elmira Xan Hüseyin qızının Bakı şəhəri Nəsimi rayonu Əlibəy Hüseynzadə küçəsi 75 ünvanında yerləşən qeyri-yaşayış sahəsindən çıxarılması, həmin qeyri-yaşayış sahəsinin boşaldılması, Əlisatova Gülşən Elşən qızına təhvil verilməsi, iddiaçı Əlisatova Gülşən Elşən qızından 58.797 manat pulun alınaraq Elit SRC Qrup MMC-yə verilməsi, Əlisatova Gülşən Elşən qızı tərəfindən müstəqil tələb irəli sürən üçüncü şəxs Elit SRC Qrup MMC-yə pulun ödənilməsi ilə cavabdehlərin Bakı şəhəri Nəsimi rayonu Əlibəy Hüseynzadə küçəsi 75 ünvanında yerləşən qeyri-yaşayış sahəsindən çıxarılaraq boşaldılmasının eyni vaxtda icra edilməsi qət edilib. Kərimzadə Rüstəm Fuadoğlu Elit SRC Qrup MMC-nin təsisçisidir və hazırda həmin təşkilatın direktoru vəzifəsini icra edir. Əlisatova Gülşən Elşən qızı Əhmədova Seyidcahanın qızıdır. Qeyd edilən qətnamənin icrasına mani olmaq üçün Elza Seyidcahan dəfələrlə Kərimzadə Rüstəmə qarşı şər böhtanlar atmış, mətbuata yanlış açıqlamalar verməklə qətnamənin icrasına mani olmağa çalışmışdır. Onlardan biri də ondan ibarət olmuşdur ki, Elza Seyidcahan 21-ci polis bölməsinə şikayət edərək Kərimzadə Rüstəmin onu itələdiyini bildirmişdi. Dünən 21-ci polis şöbəsi Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 157-ci maddəsi ilə protokol tərtib edərək Nəsimi rayon məhkəməsinə göndərilmiş Nəsimi rayon məhkəməsinin hakimi Elməddin Hüseynov Kərimzadə Rüstəmin heç bir vəsatətini təmin etməyərək Kərimzadə Rüstəmi bir ay müddətinə inzibati qaydada həbs cəzası təyin etmişdir. Kərimzadə Rüstəm mənimlə əlaqə saxlayıb həbsinə etiraz olaraq aclıq aksiyasına başladığını bildirdi. Vəkil qeyd edib ki, məhkəmə qərarından apellyasiya şikayəti veriləcək. Reallıq TV hadisəni diqqətdə saxlamaqla baş verən olayla bağlı geniş araşdırmanı yaxın zamanda diqqətinizə çatdıracaq.